Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Hər birinizi xoş gördük Logosumuzun efirində. Aygül Məlikova, Kadr Hazırlığı Şöbəsinin rəhbəri, Azərbaycan Dövlət Pedagoji Universiteti Psixologiya Fakültəsinin məzunudur. Təhsilini başa vurduqdan sonra ixtisası üzrə müxtəlif vəzifələrdə psixoloq, baş psixoloq, direktor olaraq çalışmışdır. Türkiyə, Rusiya, Kipr, İsraildə keçirilmiş müxtəlif kurslara qatılmışdır. Bir sıra beynəlxalq layihələrin və təlimlərin iştirakçısı kimi sertifikatlarla tərtib edilmişdir. Ümumrusiya Psixoterapevtlər Liqasının həqiqi üzvüdür. Hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində Kadr Hazırlığı Şöbəsinin rəhbəri vəzifəsini icra edir. Biz bugün yenə sizlərin görüşünə çox maraqlı mövzularla gəlmişik. Onu da qeyd edim ki, bugünkü mövzumuz sizlərin tələbinə və sizlərin istəyinizə uyğun olaraq seçilmiş bir mövzudur. Bizim bugünkü mövzumuz depressiya ilə bağlı olacaq, amma öncə qonaqlarımı təqdim edim, daha sonra mövzumuza başlayarıq. Bugünkü qonağımız Moskva Psixanaliz İnstitutunu və Viyana Avstriya Universitetinin Psixoterapiya Fakültəsinin məzunu, Bexterev Universitetinin Azərbaycandakı rəsmi koordinatoru psixoterapevt Elmir Əkbər. Elmir Əkbər, həkim-psixoloq, psixoterapevt, eksistensial psixanalitik, loqoterapevt, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin əməkdaşı, Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyində Təkmilləşdirmə Şöbəsinin rəhbəri, Azərbaycanda beynəlxalq standartlara uyğun təhsil almış ilk həkim-psixoterapevt, Azərbaycan Dövlət Tibb Universitetinin Müalicə İşi Fakültəsinin, Sankt-Peterburq Bexterev İnstitutunun, Moskva Psixanaliz İnstitutunun məzunudur. Avstriyanın Viyana Psixoterapiya İnstitutunda təhsil almış ilk Qafqazlı tələbə olmuşdur. Amerika Dövlət Departamentinin təqaüd proqramı üzrə Amerika Birləşmiş Ştatlarında peşəkar təcrübə keçmişdir. 2007-ci ildən bugünə kimi ABŞ səfirliyinin mərkəzində proqram rəhbəri və koordinator kimi çalışır. Sankt-Peterburq İnstitutunun Azərbaycanda nümayəndəsi və koordinatorudur. 2014-cü ildə Almaniyada Gənc və Yeniyetmələrin Destruktiv Davranışının Psixoloji Kökləri adlı kitabı rus dilində dərc edilmişdir. Hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində psixoterapevt psixanalitik kimi fəaliyyət göstərir. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin gənclik filialının klinik psixoloqu Şahin Əliyev. Şahin Əliyev, klinik psixoloq, 2014-cü ildə Xəzər Universitetinin Humanitar və Sosial Elmlər Fakültəsini psixologiya ixtisası üzrə bitirmişdir. 2013-cü ildə Bakı Psixoterapiya Mərkəzində Uşaq və Ailə Psixologiyası və Klinik Psixologiya üzrə təkmilləşmə keçmişdir. 1-ci və 2-ci Azərbaycan Beynəlxalq Psixologiya Konferanslarının təşkilatçısı və iştirakçısı olmuşdur. 2013-cü ildə Respublika 1 saylı ruhi əsəb dispanserində təcrübə keçmişdir. 2014-cü ildə Hüquq Dünyası Hüquqi Təbliğat İctimai Birliyində könüllü psixoloq olaraq fəaliyyət göstərmişdir. 2016-2017-ci illərdə Atatürk Universitetinin Açıq Öyrətim Fakültəsinin tələbələrinə İnkişaf Psixologiyası və Psixologiya kursları üzrə dərs demişdir. Hal-hazırda Xəzər Universitetində magistr pilləsində klinik psixologiya üzrə təhsilini davam etdirir. 2017-ci ildən Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində klinik psixolog kimi fəaliyyət göstərir. Bugünkü mövzumuz depressiya ilə bağlı olacaq, lakin depressiya mövzusuna start verməzdən öncə, gəlin ilk öncə biz depressiyanın nə olduğunu birinci öyrənək. Depressiya nə deməkdir, açılımı nə deməkdir, depressiya nə zaman başlanır, baş verir. Bir də görürsünüz, biz kiminləsə oturmuşuq, söhbət edirik, dərhal deyir, yox, mən bugün depressiyadayım, mənə toxunma. Yəni, depressiyaya düşmək bu qədər rahat və asandırmı? Ümumiyyətlə, bugünkü gün depressiya haqqında baxırsınız ki, saytlar yazır, filmlər çəkilir, mahnılar oxuyurlar ona haqqında və insanlarda müəyyən qədər dezinformasiya yaranır. Bəzən elə hər şeyi depressiya adlandırırlar. Depressiyanı yəni mətbəx söhbəti zəminində həll eləmək, fikrinə düşmək istəyi də yaranır. Əslində isə depressiya biz bilirik ki, kifayət qədər diqqət cəlb eləməyə layiq, və kifayət qədər ciddi bir xəstəlikdir, hansı ki, o, onunla, belə deyək də, oynamağı sevmir.
Yəni bəlkə də bəzi psixoloji problemlərdə müxtəlif pozisiya, mövqe tuta bilər psixoloq və yaxud da həkim. Amma depressiya ilə zarafat eləmək konkret olaraq olmaz. Çünki depressiya o az sayılı psixoloji hallardandır ki, sonu insanın həyatını itirməyinə gətirib çıxara bilər. Bildiyimiz kimi, bir çox başqa, məsələn, qorxular var, fobiyalar var, nevrozlar var, insan ölümdən qorxur, ürəyinin dayanmağından qorxur, hansısa bir xəstəlikdən qorxur. Əslində isə biz bilirik ki, çox vaxtlar belə insanlar hamıdan çox yaşayırlar və onlar heç vaxt o qorxduğu şeydən, heç vaxt da dünyalarını dəyişmirlər. Ancaq depressiyada isə doğrudan da sonunda çox ciddi bir həyat üçün təhlükə yarana bilər. Ona görə də mən düşünürəm ki, elə istəyərdim ki, tamaşaçılarımız da bilsin ki, bu məsələdə depressiyanın qoxusu belə gələndə artıq səfərbər olmaq lazımdır. Və depressiya o hallardandır ki, əgər bir çox psixoloji sıxıntılarda insan özünə kömək axtarırsa, özü ətrafdakıları silkələyir, ayıldır ki, məni xilas eləyin, mənə dəstək olun, mənim yardıma ehtiyacım var. Depressiyada biz nəinki özümüzün depressiyamızın keşiyində olmalı ki, depressiya tutun, həmçinin yaxınımızda olan əlimiz çatan insanları da nəzarətimizdən itirməməliyik ki, insanda depressiya başlaya bilər, depressiya bir çox hallarda ələ xüsusə əgər söhbət indi çox geniş yayılmış, maskalanmış depressiyadan gedirsə, insan onun fərqində olmur. İnsanın heç özünün xəbəri olmur, o necə depressiyanın o qaranlıq sonu görülməyən dəhşətli bir burulğan, bir uçurum, ora necə diyirləndiyindən insanın xəbəri olmur. Ona görə də depressiya məqamında biz gərək özümüz də çox diqqətli olaq, yaxınlığımızda olan insanlara. Əlavə olaraq mən bir şey qeyd etmək istəyirəm. Dünya Sağlamlıq Təşkilatının WHO bilinir, əsaslı təşkilatdır. Orada depressiya ən çox bilinən xəstəliklər arasında üçüncü yerdədir. Yəni, Elmir Məlumun sözünə qüvvət bu yazıçılar, şairlər, mahnılar nə qədər bəstələnir, nə qədər deyilir. Bu xəstəlik o qədər adiləşir ki, bizim həmin xəstəliyin ciddiyini o qədər çox varmır. Amma bu təşkilatın proqnozu var son 10 ilə, gələcək 10 il ərzində və o proqnozda belədir ki, depressiya son 10 il ərzində ən çox yayılmış xəstəlik olacaq və birinci yerə çıxacaq artıq. Yəni, bu qədər çox yayılacaq. Yəni, bu artıq depressiyanın nə qədər ciddi olduğunu göstərir. Bir də ümumilikdə insanların depressiya deyə bayaq siz qeyd edirsiniz, məsələn, aşağı əhval ruhiyyə depressiyadırmı və yaxud da depressiyanın özü nədir? Mən elə bax, bu fürsətdən istifadə edib, sırf insanlar da, tamaşaçılar da izləyirlər, dəqiq bilsinlər ki, əslində depressiyanın özündə kriteriyalar var, yəni diaqnostik kriteriyalar var ki, bu belə çətin bir şeylər deyil, yəni yadda qalmayan bir şeylər deyil ki, biz bunları xatırlayaraq əslində ətrafımızda olan insanlarda nəyin baş verdiyini görə bilərik. Üç əsas əlamət var, ümumi fonda həmin pasientin, yəni şəxsin özünü səsləndirdiyi və onun ətrafında olan insanların gördüyü əhvuruyan aşağı enməsi. İkinci ideator tormozlama deyirik biz buna. Bu üstü əsas klassik üstüdür, psixiatriyada da bilinən. Hansı ki, bizim düşüncələrimizin tormozlanması, bir də ki, hərəkət aktivliyinin aşağı düşməsi. Bu üç əsas simptomdur ki, bu ən azı kəf dərzindən davam etməlidir və kəf dərzindən artıq müddətdə özünü müşahidə etməlidir. Amma gün ərzində davamlı olaraq bu müşahidə olunmalıdır. Artıq bundan bu bir yaxınlarımızda biz bu dəyişikliyi görürüksə, birinci olaraq şübhələnməliyik. Və ilk növbədə biz bir psixiatrə müraciət etməliyik ki, diaqnozu qoysun, diaqnozu əsaslanaraq bir yanaşma göstərsin. Bundan başqa biz depressiyanı həmişə bundan əlavə olaraq bölə bilirik, yəni yüngül, orta, ağır deyə. Və bu ölçü meyarlardakı müəyyən ölçü şkalara vasitəsilə, məsələn, bilinən bir ölçü şkalası var, Hamilton və yaxud da ki, depressiya ölçəyi. Bundan biz bunları ölçə bilirik, yüngül, orta, ağır deyə. Və ən əsas məsələ nədir? Yüngül dərəcəli depressiyada bəzən bu dəqiqə dünyada çox yayılıbdır. Biblioterapiya anlayışı, yəni kitabla terapiya, bəzən bu tip kitablar və yaxud da ki, psixoloq əlavə məşğuliyyət, belə aktivlik planının hazırlanması və psixoloq dəstəyi yüngül depressiyada effektiv vasitədir. Artıq orta dərəcəlidə mütləq dərman terapiyası, bu protokol qaydası belədir. Mən bu dediyim protokol qaydası belədir. Yüngül dərəcəli depressiyada artıq dərman müalicəsi və psixoterapiya birlikdə, amma ağır dərəcəli depressiyada isə mütləq dərəcədə stasionar yatmalıdır şəxs. Çünki artıq o demək olar ki, psixotik gedişli depressiyaya çevrilə bilir son nöqtədə, son mərhələdə və intihar düşüncələr daha çox olur və şəxs özünü intihar edə bilər. Loqa
Mərkəz Psixoloji və Nitq İnkişafı Mərkəzi fəaliyyətə 2014-cü ilin mart ayında başlayıb. Yarandığı ilk dövrdə mərkəz yalnız nitq qüsurlu uşaqlarla iş sahəsində ixtisaslaşsa da, artıq 5 ilə yaxındır ki, əhalinin bütün yaş qruplarına kompleks şəkildə psixoloji, psixopedagoji və logopedik xidmət göstərir. Bugün mərkəzin bölgələrdə daxil olmaqla 10 filialı fəaliyyətdədir. Mərkəz ilk olaraq Bakının Nərmanov rayonunda işə başlayıb. 2015-ci ildə Bakının Yasamal rayonu ərazisində mərkəzin ikinci filialı açılıb. 2016-cı ilin aprelində Logosun Gəncə filialı Gəncə və ətraf rayon sakinlərinin istifadəsinə verilib. Həmin ilin sentyabrında Bakıda Gənclik filialı fəaliyyətə başlayıb. Cənub bölgəsindəki əhalinin çoxsaylı istəklərinə və tələbatına nəzərə alaraq, Logos 2016-cı ilin dekabrında Lənkəran şəhərində daha bir filialını vətəndaşların istifadəsinə verib. Mərkəzin digər filialı Şimal bölgəsindəki sakinlərinə xidmət etmək üçün 2017-ci ildə Xaçmaz şəhərində açılıb. Ardınca Bakının Nizami rayonunda Xalqlar Dostluğu filialı da öz işinə başlayıb. 2018-ci ilin ilk ayında Logos təmas xəttinə yaxın həssas bölgələrdə müharibənin ağırlıqlarından daha çox əziyyət çəkən insanlara psixoloji xidmət planını gerçəkləşdirmək üçün Bərdə şəhərində daha bir filialını sakinlərin istifadəsinə verib. Yanvar ayının ortalarında Logosun Azadlıq filialı fəaliyyətə başlayıb. Hazırda Logosun paytaxt Bakıda 5, bölgələrdə 5 filialı, yaş məhdudiyyəti qoyulmadan əhaliyə psixoloji, psixopedagoji və logopedik istiqamətlər üzrə xidmət göstərir. Mərkəzin psixoloji maarifləndirmə istiqamətində apardığı ən uğurlu işlərdən biri müasir Azərbaycan qadını layihəsidir. Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin təsisçisi və rəhbəri Təranə Məmmədovanın ideya müəllifliyi ilə həyata keçən bu layihə 2016-cı ilin fevralından başlayıb və ənənəvi olaraq hər il eyni vaxtda start götürür. Fəaliyyət müddəti ərzində Logos get-gedə həm də təcrübə laboratoriyasına çevrilir. Respublikanın bir çox ali məktəblərində psixologiya təhsili alan tələbələr nəzəri biliklərini məhz burada sınaqdan keçirirlər. Mərkəzin ayrı-ayrı filiallarında davamlı olaraq müxtəlif sahələr üzrə psixoloji kurslar, təlim və seminarlar keçirilir. Mərkəzin təsisçisi və rəhbəri Təranə Məmmədovanın 2016-cı ildən etibarən Logosla paralel olaraq başçılıq etdiyi Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyi vətəndaş cəmiyyətinin inkişafına dəstək olacaq faydalı layihələri uğurla davam etdirir. Mərkəz Dünya Pozitiv Psixoterapiya Assosiasiyası, Beynəlxalq Təhsil Universiteti, Rusiya Federasiyasının Bexterev adına Psixiatriya Elmi Tədqiqat İnstitutu, Sankt-Peterburq Perinatal Psixologiya və Resurs Psixoterapiyası İnstitutu, Beynəlxalq Ailə Akademiyası, Türkiyə Cümhuriyyətinin məşhur psixoloji sağlamlıq mərkəzləri ilə sıx əməkdaşlıq edir, təcrübə mübadiləsi aparır. Bunun nəticəsidir ki, Bexterev adına Psixiatriya Elmi Tədqiqat İnstitutu artıq yarım ildən çoxdur ki, Logosda klinik psixologiya üzrə tədris proqramı keçir. Bu, Logosa olan böyük inamın göstəricisidir. 2 illik ali təhsil proqramından sonra müdavimlərə klinik psixoloq peşəsi üzrə beynəlxalq diplom veriləcək. Logosun təsisçisi və rəhbəri, psixologiya üzrə fəlsəfə doktoru Təranə Məmmədova məhz dünya şöhrətli bu təhsil ocağında ikinci ixtisas üzrə ali təhsil alır. Bunlar hələ başlanğıcdır. Logosdan gülə-gülə ayrılan hər insan bu mərkəzin uğurudur. Logos bu amanla, iri addımlarla irəliləməyə davam edir. Aşağı əhval-ruhiyyə. Neçə müddət davam etməlidir ki, biz deyə bilək ki, bu insan depressiya keçirdir. Hansı müddətdə davam edirsə orta dərəcədə, hansı müddətdə davam edirsə ağır dərəcədə, hansı müddətdə davam edirsə yüngül dərəcədə? Ümumiyyətlə, mən elə hesab edirəm ki, birincisi deyim ki, bu təsnifat bölgü, əgər biz baxsaq, məsələn, psixoanalitiklər bir tamam başqa cür təsnifat bölür. Bəli. Məsələn, kognitiv davranış terapevtləri bir başqa cür yanaşırlar, eksistensial analitiklər bir başqa cür, psixiatrlar tamam 4-cü gün cür bir yanaşma təklif edir. Düzdür, hansısa ümumi kriteriyalar var, 2 həftə belə, nə bilim necə. Mən istəyirəm ki, insanları bu məsələlərə diqqətlərini fokuslaşdırmayaq. Ona görə ki, ora gələndə artıq biz insanları mətbəxə buraxmış oluruq. Amma Emir müəllim, çox üzr istəyirəm. Belə bir nüans da var ki, əgər biz insanlardan, məsələn, tutaq ki, 2 həftə bu əhval-ruhiyyə davam edirsə, 1 ay bu əhval-ruhiyyə davam edirsə, artıq insanlar həyəcan təbili çalmalıdırlar. Bilməlidirlər ki, bu əhval-ruhiyyə davam edirsə, bunun sonu bəlkə də intihara, özünü qəstə və yaxud da başqasının qəstinə gətirib çıxara bilər. Yəni, biz bu müddəti açıqlamaqda əslində məqsədimiz budur ki, insanlar artıq bilsinlər ki, mən bir gün içində yaşadığım əhval-ruhiyyə düşkünlüyü depressiya deyil. 2 həftə üzəri 6 ay və yaxud da 3 ay, 5 ay davam edirsə,
Baxın, yox, burada bir də ağırlıq məsələsi var. Həssas məqam var. Həssas məqam ondan ibarətdir ki, adəti üzrə depressiyaya düşməyə meyilli insanlarda bir çox hallarda o depressiyanın yanında hansısa balaca bir bacısı ya qardaş, hansısa nevrotik bir pozuntu olur. Və nevrotik pozuntu olan da əsas xüsusiyyətlərindən biri nədir? Zaman anlayışını insanın gözündən silir. Bəli. O bir fikir eləyən, bəzən ona deyir ki, o illərdir mən bu dərdin içində, oturub sayırsam o illər məlum olur ki, bir gün yarım imiş. Bəzən isə əksinə tutaq ki, uzun hansısa bir uzun müddət əş deyir, o nə əziyyət çəkibdir ki, 3 gün ağlayıb durubdur. Məlum olur ki, adam siz deməyəsiz il yarımdır ki, dərin bir problemdəymiş. Ona görə də bu məsələnin diaqnostik göstəricilərini biz, belə deyək də, mütəxəssis olmayan insanların özlərinə həvalə eləyə bilmərik. İnsanların bilməli olduğu vacib şərt nədir? Əgər insan əvvəllər zövq ala bildiyi bir şeylərdən indi zövq ala bilmirsə, əgər ağzının dadını qaçırıbdırsa, əgər həyat öz rəngarəngliyini itiribdirsə, artıq ona boz və mənasız gəlirsə, əgər həyat baş verən hadisələr mənasızlaşırsa, əgər doğmalarına olan münasibəti ona, belə deyək də, belə əvvəlki zövqü verə bilmirsə, mənasız, anlamsız, saxta təəssüratı bağışlayırsa, həyatda qarşısına qoyacağı bir məqsəd yoxdursa, bəli, həyatının məqsədini itiribsə, ağzının dadını itiribdirsə, zövqünü başlayıb bitirməyə, artıq həyat ona bir, mən getdikcə başqa bir klinik əlamətləri də saymaq məcburiyyətindəyəm ki, bəli, o elə bilir ki, hər şey bir sanki bir səhnələşdirilibdir, bu real deyil, sanki, yəni bu və başqa bir çox əlamətlər var ki, indi onlar bayaqlarım doğrudan da düzgün qeyd edəsiz ki, hər halda yüngül, orta və ağır deyilən şərti də olsa bir bölgə bəli aparırıq da biz bunların. Əvvəllər deyirlər reaktiv endogen, bəli, indi dəyişirlər o münasibətləri, çünki birisi elm hər gün inkişaf eləyir, hər gündə yanaşmalar dəyişir. Ona görə mən istəyirəm ki, insanlar əsas bax bu özləri nəyə fikir verməlidir onu bilsinlər. Bax bu savadığın əlamətlər. Əgər bu zövqsüzlük, əgər bu mənasızlıq, əgər bu həyatdan həzz hissinin itirilməyi müxtəlif formalarda özünü biruzə verirsə, artıq o mütləq şəkildə getsin, mütəxəssisə müraciət eləsin. Və mütəxəssis də bunu konkret insanlar bilməlidirlər ki, depressiyanın diaqnozunu qoya bilər ancaq və ancaq qoya bilər həkim-psixoterapeut, həkim-psixiatr və onlar müraciət eləyə bilərlər. Heç olsa klinik psixologa, nevropatoloq, ginekoloq, stomatoloq, montyor, kosmonavt, aşbaz. Molla. Heç biri, bəli, bəli, bunlar heç biri depressiyanın diaqnozunu qoya bilməzlər. Psixolojik İnkişaf Mərkəzinin iş prinsiplərinin ən öndə gedən nüanslarından biri biz hər həftə mütəxəssislərlə toplantılar keçiririk və bu toplantılarda müzakirə olan mövzularımız bizə müraciət edən uşaqların psixoloqlarının iş birliyi və planının təşkil olunması ilə bağlıdır. Bu nədən ibarətdir? Adətən bizim komandamızda mərkəzimizin psixoloqları, pedaqoqları, loqopedləri, eyni zamanda fizioterapistlər və duyu bütünləmə mütəxəssisləri də iştirak edir və biz uşaqlar üçün hər bir uşağa individual olaraq tərtib etdiyimiz, yəni probleminə uyğun tərtib etdiyimiz korreksiya metodlarını müzakirə edirik və bu korreksiyanın daxilində kimlər olacaq? Onlar müəyyənləşdirilir. Əlbəttə ki, bu müəyyənləşdirdikdən sonra həftə sonları biz hansı işləri görmüşük, həftə boyunca hansı metodikalar istifadədən artıq tamamlayıb, hansı metodikalar artıq yenidən istifadəyə girməlidir, bunların müzakirəsini edirik. Və ən sonunda bildirmək istəyirəm ki, bizim bu toplantılarımızın da əsas səbəblərindən biri Logosun əsas iş prinsipinin uşaq, valideyn və psixoloq arasındakı əlaqədən ibarət olmasıdır.
hələ dövlətimiz inkişaf etməkdə olan dövlət olduğuna görə daha çox böyük təşkilatların biz protokollarına, bir də onların nizamnaməsinə bəydik. Diqqət edirik, xidmət edirik. Və bu baxımdan da həm APA-nın, həm də ki HUN-un, yəni bunlar təşkilatlardırlar. Onların həmişə, bax, bu adilləşir, məsələn, Azərbaycanda hər il aprel ayı ərzində autizm maarifləndirmə keçirilir. Çox üzr istəyirəm Şahin müəllim. Mən bildiyim qədər siz Amerika Psixiatriya Birliyinin iş prinsipi ilə çalışırsınız. Demək olar ki, Azərbaycanda çox azdır bu prinsiplə çalışan və onun üçün yaxşı da effekt verə bilmir. Daha çox protokollara diqqət edirəm deyək, daha düzgün olar. Right. Yəni nə demək istəyirəm? Baxın, aprel ayı deyirik ki, autizm maarifləndirmə ayıdır. Artıq hamı bilir ki, autizmin belə standart bu əlamətlər nələrdir. Bunu nəyə görə edirik? Çünki bu xəstəlik dünyada yayıldığı üçün biz çalışırıq ki, digər insanlar da bunu bilsinlər. Siz dediyiniz yanlış şəxslərə, Elmi müəllim dediyi yanlış insanlara apardıqlarına mütəxəssis yana gətirsinlər. Mən də bu simptomları sadalmaqda, yəni məqsədim ondan ibarət idi ki, bu artıq o qədər qloballaşıb ki, digər sadə insanların da bunu bilməsi o qədər vacibləşib ki, yəni sosial işçilər bunlar Aynen. üçün çoxlu-çoxlu sosial layihələr keçirdilər, bölgələrə gedirlər, uzqar kəndlərə gedirlər ki, baxın depressiya nədir əslində və depressiyanın əlamətləri nədir? Birinci bu əlamətlər var. Elə mənim çox gözəl dedi, orada əlavə əlamətlərdən saydı, hansı ki, Aynen. bu iştahın azalmasıdır, marağın dəyişməsidir və s. kimi şeylər və sonda da suisid fikirləri. Bunlar hamısını, bəli, bunlar hamısı insanlar bilməlidirlər, diqqət etməlidirlər, amma diaqnozu qoymalıdır. Mütəxəssis qoymalıdır. Axı, bağışlayın, belə bir söz deyim ki, bizdə belə bir xəstəlik var, sosial, psixoloji, psixiatrik xəstəlik. Hamı elə bilir ki, o hər şey üzrə mütəxəssis. Yəqin ki, xalalardan, bibilərdən, nənələrdən çox üzrə. Mən oxumamış müəlliməm, mən oxumamış həkiməm. Bu çox ciddi bir məsələdir. Bizə universitet vaxtı bir semestr psixologiya fənnini keçiblər, biz də psixoloq sayılırıq. Bu əslində bilirsinizmi nəyə bənzəyir? Sanki stomatoloqa gedib ürəyini müalicə elətdirməyə bənzəyir. Yəni necə deyim, əlaqəsi olmayan peşələri bir-birinə qarışdırma. Bəs yaxşı, depressiyanın digər pozuntularla əlaqəsi varmı? Və yaxud da bir əlaqə yarana bilərmi? Sözsüz ki, depressiyanın, yenə deyirəm, bizim təbii ki, çıxışlarımız əhali üçün, tamaşaçılar üçündür. Əgər bu konferans olsaydı, mütəxəssislərlə biz tamam başqa mövzuda danışardıq. Amma insanların bilməyi üçün deyiriksə, onlar bilməlidirlər ki, depressiya çox ciddi somatik xəstəliklərə də gətirib çıxarda bilər. Somatik, yəni bədən xəstəliklərinə. Depressiyanın nəticəsində çox ciddi digər orqanların xəstəlikləri yarana bilər ümumiyyətlə. Bəli. Depressiyanın nəticəsində bayaqlarım doğrudan da çox yerində vurğuladınız ki, sui-qəst məsələsi ki var, bugünkü gün çox aktuallaşıbdır. Və inanın, sui-qəstlərin böyük əksəriyyətinin kökündə depressiyalar durur. Necə ki, sui-qəstlər bugünkü gün yaş məhdudiyyətini keçibdir. Gənclərdə, yeniyetmələrdə, hətta uşaqların arasında sui-qəst var. Bəli. Və bunların da böyük əksəriyyətinin kökündə onların keçirdikləri depressiya durur. Və bunun da, indi belə deyək, həqiqəti bilmək istəyirsə, bilməliyik ki, yanında olan insanların biganəliyi və laqeydliyi durur, diqqətsizliyi durur, o uşağa qarşı qeyri-həssas davranış durur, o yeniyetməyə qarşı, o insana qarşı olan laqeydlik, biganəlik və diqqətsizlik durur ki, o adam depressiyaya düşən an, əgər ona doğru, düzgün, mütəxəssis yardımına aparardılarsa, yenə deyirəm, özləri icad elədikləri o dırnaqarası təbabətlə yox, mütəxəssisin yardımı ilə o insanın sui-qəstinin qarşısını almaq mümkün olardı, bəli. Və ikinci ən böyük faciə nədir? Mən çox istəyərdim ki, tamaşaçılar bu məsələyə çox diqqət yetirsinlər və özləri də bunu maarifləndirsinlər, o digər tanışlarına çatdırsınlar ki, heç bir halda ya psixoterapevtin və yaxud da psixiatrın təyinatı olmadan heç bir psixotrop dərmanı insan içməməli deyil. Ələxüsusda antidepressantlardan əgər söhbət Hı. gedirsə. Çünki depressiyanın saysız... Çox qəbul olunduğu zaman bu bağımlılıq yaradır yəqin ki. Bilirsiniz, alidəçiliyi yaradır. Depressiyanın saysız, belə deyək, təzahür formaları var. Və bugünkü gün həddən artıq çoxlu sayda arsenalda antidepressantlar var. Bəli. Və bir antidepressant bir depressiyada yardım göstərirsə, başqa bir depressiyada hətta insanı sui-qəstə gətirib çıxara bilər. Tam hətta depressiyanı dərinləşdirə bilər. Halüsinasiyaları artıra bilər. Ona görə də
bu antidepressantın seçilməyi çox həssas məqamdır. Bəli. Və orada hətta mən sizə deyərdim ki, bir psixoloji, psixoterapevtik yanaşma olmadan sadəcə psixiatr belə depressiyanı müəyyənləşdirdi, antidepressant təyin edə bilməz. Üzr istəyirəm, bir dənə əlavə edim. Məsələn, bipolar pozuntuda, bipolar pozuntunun ikinci tərəfi depressiyadır. Elmi müəllim çox gözəl dedi. Məsələn, əgər təyin olunan preparat həmin şəxs maniya epizodundadırsa və ona antidepressant təyin edilirsə, onun əfəruriyyəsi qalxırsa, demək, bunun maniyasının qalxmasına, daha da çoxalmasına səbəb olacaq. Orada da ki, biz bilirik ki, psixotik əlamətlər var. Bəli, orada başqa bir şeylər gətirib çıxarda bilər. Bayaq siz dediniz, bax, qeyd elədi Elmi müəllim, bu depressiya özü geniş anlaşdı və altında çoxlu-çoxlunun alt kateqoriyalar var. Biz depressiyadan danışanda, bax, bugün müasir təsdifata görə depressiya artıq ümumi bir başlıqdır. Onun da alt kateqoriyaları var. Məsələn, bizim danışdığımız indi major depressiya adətən kontekstindədir, böyük depressiya bizim dilimizdə. Yəni, bu sırf depressiyanın özüdür. Biz danışdığımız depressiya. Bir də depressiyanın özünün əlavə kateqoriyaları var. Məsələn, bunlar postpartum depressiyadır, bilinən bir şeydir. Məsələn, hamiləlikdən sonra 4-cü həftədən sonra görünə bilir. Və yaxud da ki, atipik depressiya, məsələn, standart depressiyadan biraz fərqlənir. Mövsümü depressiyalara məsələn bölünür, kateqoriyasına bölünür. Psixotik gedişli depressiya var. Hətta katatonik depressiya deyilən anlayış var ki, bunlar ayrı-ayrı kateqoriyalara bölünür. Amma biz bunların hamısını ümumi fonda bir deyək ki, mütəxəssis olmadan biz bunları differensiasiya edə bilmərik. Bir də sizin bayaqki mən sualınıza da mən öz fikrimi bildirmək istəyirəm. Depressiyada komorbidlik bilinən bir şeydir. Mən dedi, somatik xəstələri gətirib çıxardır. Amma ən belə başda bilinən depressiya öz fonunda bu preparatların qəbuluna, yəni depressiyayla birlikdə görən, depressiyadan sonra yarana bilən bir şeylərdir ki, biz maddə adətçiliyinə gətirib çıxarda bilir. Bir də ondan başqa düzdür, yəni insanlar biz bugün cəmiyyətə izah edirik bunu, amma xəstəlik adı olaraq desəm də, indi obsesiv kompulsiv pozuntu deyirik, məsələn, depressiyayla birlikdə daha çox görsənir, panik atak, yəni təşviş pozuntuları depressiyayla birlikdə daha çox görsənən pozuntulardandır. Sırf bu depressiyanın digər pozuntularla birgə müştərək görünməsidir. Sadaladığımız pozuntular var. Bayaqdan sadalayırıq. Bipolar pozuntu olsun, obsesiv kompulsiv pozuntu olsun və yaxud da major, minor depressiyalar olsun. Bütün bunları sadalaya-sadalaya gedirik. Sadəcə olaraq ola bilər ki, tamaşaçılarımızdan bizi anlamayanlar ola bilər. Çünki bunlar psixoloji terminlərdir. Mən sizdən xahiş edəcəm ki, bu terminləri çox qısa şəkildə açasız, bəlkə izah edəsiz ki, izləyicilərimiz də bizi daha yaxşı başa düşsünlər. Nə deməyə çalışdığımızı burdan daha yaxşı izah edə bilək. Mən bu nüansa nəyə görə toxunuram? Çox üzr istəyirəm. Bayaq Şahin bəy qeyd elədi ki, məsələn, autizm artıq hər kəs tərəfindən bilinən bir şeydir. Məsələn, o qədər deyilib ki, uşaq göz təması qurmursa, adına reaksiya vermirsə və yaxud da fırlanan əşyalara meyilliliyi varsa, yaşlarından geri qalırsa, artıq hər göz təması qurmayan uşağa autizm diaqnozu qoyur bu işi bilməyən. Doğru. Kobud şəkildə bildirəcəm fikrimi, savadsız mütəxəssislər. Çünki artıq valideynlər də başa düşməlidirlər, bilməlidirlər ki, mənim uşağım göz təması qurmaya bilər, bu onun autizm olduğunu göstərməyə bilər, bu onun diqqətinin dağınıq olduğunu göstərə bilər və yaxud da adına reaksiya vermirsə ki, bu da yenə diqqətinə bağlı olan bir şey ola bilər. Burada... Mən onun üçün sizdən xahiş edirəm ki, bu xırda nüanslardır bizim üçün, amma bizi izləyən tamaşaçılarımız bunların dərinliklərini bilmədiklərinə görə zəhmət olmasa bu fikirləri açaq ki, onlara da biraz aydın olsun. Yox, mən bir söz demək istəyirəm. Ümumiyyətlə, biz hər bir şeyi birinci pis tərəfinə baxanda onun bir də əks tərəfi var, əks qütbü var. Bəli. Məsələn, bizim bu psixi sağlığının keşində duran işçilər üçün bizim ən əsas öncəliyimiz həmin insanların elə bir mütəxəssisə gəlməsidir. O valideynin doğrudan da övladı, məsələn, sizin sözünüzə görə deyirəm, göz kontaktı qurmursa, bu autizm deyil, deyək ki, əslində. Amma autizmlə şübhələnirsə, əslində bu bir deyək ki, əlamətdir ki, ona görə amma gətirəcək mütəxəssisə, mütəxəssis dəqiqləşdirsin ki, onda nə var. Amma ən azından buna amma görə gətirdi. Amma Şahin bəy, 9 aylıq bir uşağa da bu diaqnozu qoymaq doğru deyil axı. Düzdür, haqlısınız. Amma ən azından yoxlanış üçün, diaqnostikdən keçirmək üçün gətirməyə bir bəhanədir. Bilirsiniz, əslində, mənim sizə bir söz deyim də,
Baxın, indi bu bir sir deyil ki, əyləşdiyiniz studiyadan tutmuş, o ekran qarşısında əyləşən tamaşaçımızın əlindəki pulta qədər. Bunlar hamısı bugünkü müasir qərb sivilizasiyasının nəticəsidir də. Yəni, hər halda insanlar bir şey bilirlər ki, bugünkü gün bütün dünya onların icadları əsasında fəaliyyət göstərir. Və qərb insanının da, yəqin ki, sizin gələcək, indi veriliş əsasında sualınız da olacaqdır ki, bəs niyə niyə ki, özümüzü depresiyadan qoruyaq? Həm də elə bu suala da cavab vermiş olardım ki, qərb insanının həyatında ayrılmaz bir neçə şeylər varsa, məsələn, mütləq idmanı ilə məşğul olur, mütləq həyatının hobbisi olur, hər hansı kolleksiya toplayır. Bəli, aktiv bir istirahəti olur, hansısa bir ev heyvanı saxlayır və yaxud da bitkilər saxlayır, mütləq dost çevrəsi olur, özün sosiallaşdırır, sosial şəbəkədə yox, canlı belə ünsiyyətdə, mütləq, məsələn, özünə aktiv, sağlam həyat tərzi sürürsə də, mütləq şəkildə həftədə bir dəfə analizini, hətta ehtiyac olmayan bir hallardan gedir az söhbət. Keçirlər, onlar gedirlər, mütəmadi özlərini psixoterapeut, psixolog, psixanalitik nəzarətində özlərini saxlayırlar. Amma bizdə nə yazıq ki, bu ənənə hələ formalaşmayıbdır, ona görə də bəlkə də o deyir, yorğan bir bəhanə idi. Yəni, indi o autizmi bir bəhanə edib gəlirsə də, autizm yoxdursa da, heç olmasa nəsə başqa bir şey yardım almış olurlar. Üstəq elə o terminlərin açıqlamasına da gələndə təbii ki, bizdə o obsesiv kompulsiv pozuntu ki deyirik, o loru dildə yəqin ki, tamaşaçıların çoxsuna tanış gələcək bir şeylərdir ki, qeyri-adi vərdişlər. Görürsünüz ki, insan nümunə, keçəndə əli divana dəydi, qayıdır, heç kim görməzdən əlini vurur, ora təzədən gedir. Və yaxud da həddən ziyadə təmizkarlıq, normadan kənar təmizkarlıq və yaxud da kontrol, nəzarət olmadan beynə gələn fikirlər. Və yaxud da nəzarətsiz qorxular, hansı ki, insan istəmir bu fikir gəlsin ona, ancaq fikir də bir saqqız kimi düşüb beynə, insanın özündən asılı olmayaraq ona əziyyət verir. Yəni, burada əsas element odur ki, bu şeylər insanı narahat eləməlidir və insan eyni zamanda bunu, məsələn, əlini bura vurursa da, ağacların başına dövrə vura-vura gedirsə də, hər üç addımdan bir dördüncü kərtizin üzrünə hoplanaraq geçirsə də. Üç adlarını əzbərləyirsə, maşın nömrələrini əzbərləyirsə. Bəli. Amma bunu başqalarından gizlətməyə çalışır ki, insanlar bunu bilməsin, çünki özü bilir ki, bu doğru bir şey deyil. Və yaxud da təşviş pozuntuları ki, biz deyirik, onlarda da idarə olunmaz həyəcan, qorxu hissi insana gəlir müxtəlif indi. Bəli. Var konkret qorxular liftdə qalmaqdan qorxu, spesifik metroya düşməkdən qorxu, var götürəndə açıq bir yerlərdən qorxu, qapalı bir məkanlardan qorxu, bir də var ümumiyyətlə insan tamamilə bir geniz kontrol, bəli, nəzarət altından çıxmış bir təşviş və qorxu ki, insan deyir ki, sanki səbəbsiz yerə, özü də səbəbi bilmədən qəfildən bu qorxu gəlir ona, hətta o indi insanların dinində depresiyadan sonra ikinci bir əzbərə mənə ilə gərçiriləcək panik ataq. İndi onun da diagnozun insanlar... Həyəcan təşviş. Bəli, bəli, jurnal satandan tutmuş. Panik ataqa. Bəli, pomidor doğrayana kimi hamının diagnozunu qoymağa çalışır. Panik ataqalara qədər. Yəni, müxtəlif qorxular, həyəcanlar, yəni insanın özünün nəzarətində ola bilən, ola bilməyən, ətrafdakılar tərəfindən başa düşülməyən bir hisslərdir ki, və mən istəyirəm ki, insanlar özümü tutam ki, qətiyyən yanınızda belə insan varsa, onun üzərinə getməyə tələsməyin, onu tənqid eləməyə tələsməyin, özünü ələ al, güclü ol, sən bacaracaqsan deməyə tələsməyin. Zaten o insan ondan əziyyət çəkir, o düşdüyü vəziyyətdən zövq almır, o özü tək bacarsıydı bununla, o istəməzdi o əziyyəti çəksin. Ona görə də biraz anlaşıqlı yanaşın və bilin ki, bu məsələnin həlli mütəxəssis, necə ki, diş ağrısından stomatologa gedirsiniz, belə problemlərdə də psixoterapevtlər, klinik psixologlar kömək eləməlidir. Bəli. Siz bayaq, Elmir müəllim, bir nüansı vurguladınız ki, insanların son zamanlar sosial şəbəkələrdəki olan ünsiyyətləri mənəvi ünsiyyətlərindən daha artıqdır və daha çoxdur. Təəssüflər olsun ki. Çox təəssüf. Və bu hallar daha sonradan artıq insanlarda mənəvi cəhətdən bir-birləri ilə ünsiyyət azaldığına görə depressiyaya gətirib çıxara bilərmi? Bu, məncə, bir sual işarəsidir. Ola da bilər, olmaya da bilər. O, təsir edici faktor da ola bilər. Varsa, bunu artıra bilərmi? Artıra bilər, dəstəkləyici faktor ola bilər. Amma birbaşa gətirib çıxara bilərmi? Bunu əminliklə demək mümkün deyil. Təşəkkür edirəm. İnsanların bir yas periodu var, yas dönəmi var. Yas dönəmi depressiya ilə
əlaqələndirmək olarmı? Yaz dönəmini biz depressiyadadır deyə bilərikmi? Və yaxud da qarşılaşdırdığımız zaman yaz dönəmində və depressiyada hansı fərqlər var? Yazda itirilmiş bir şəxs var və bu şəxsin fonunda həmin insan o itirdiyi şəxslə bağlı xatirələrimi deyim, onunla bağlı olan təcrübələrimi deyim. Yəni, həmin insan dünən var idi və yaxud da bir saat bundan əvvəl var idi, artıq yoxdur. Və bu yasla bağlı olaraq normaldır, yəni üzüntü, yəni həmin an yaşanılan o əhvoriyyənin aşağı inməsi bu normal bir şeydir. Amma belə bir şey var ki, yəni müddət artdıqca, məsələn 10 gün keçdikcə, 20 gün keçdikcə, o əhvoriyyə dəyişməyə başlayır. Yəni ilk gündəki kimi aşağı düşmə, məsələn bir faiz versə 100% olsaq, deyək ki, 3 aydan sonra, yəni 2 aydan sonra bu əhvoriyyə dəyişir, yəni faiz etibarilə dəyişir. Sadəcə olaraq orada geri qayıdışlar olur, nə ilə bağlı? Həmin insanın xatirələrlə bağlı, həyatda olmamasını qəbul etməməklə bağlı olur. Yasın bir yas düşmüş yerdə və yaxud da ki, onun yaxınlarına, yəni dünyasını dəyişmiş insanın yaxınlarında sonradan depressiya yarana bilər. Amma yaranmaya da bilər. Yəni, hər yasda olan insan, məsələn, 3 ayda məsələn, bunun əhvoriyyəsi aşağıdır, onda da depressiya yaranacaq deyə bir şey yoxdur. Çünki, yəni, bəyəq elmi mənim dedi, müxtəlif məktəblərə görə depressiya anlayışı dəyişir onların diagnostikası. Amma sırf, məsələn, psixiatriyada, protokolda bu cürdür ki, yəni, müşahidə olunan əlamətlər davamlı olaraq müşahidə olunmalıdır. Yəni, bugün azalmalıdır, sabah dəyişməlidir, yox, məsələn. Nəyisə görə bugün bir həftə məsələn əhval yaxşı olmalıdır. Getməlidir məsələn Qubadan Gəncəyə, orada məsələn üçün havası dəyişdi, əhatəsi dəyişdi, orada biraz özünü yaxşı hiss elədi. Qayıtdı, gəldi, yenə xatirələrə qapıldı, yenə pis ola bilər. Bu artıq depressiya demək deyil. Yəni o Qubaya da getsə, Gəncəyə də getsə yenə eyni şey olmalıdır. Ölkəni də dəyişsə yenə də eyni şey olmalıdır. Bəs yaxşı insan sevdiyi birindən ayrıldığı zamanda, sevdiyi birini itirdiyi zamanda ölüm barəsində yox. Belə deyək də, iki boşanan birinin ola bilər, sevgili münasibəti bitən birinin ola bilər, yaxın dostunun xəyanətinə məruz qalan birinin ola bilər. Bu da yaz periodunda olduğu kimi keçmişdəki onunla bağlı xatirələr canlanmır. Baxın, çox qəribədir, belə bir şey deyəcəm. Burada mən o gedib restoranda otura bilmirəm, çünki vaxtında mən gedib onunla o restoranda oturmuşam, ona görə də mən bu restorana girmirəm. Baxın, çox qəribə bir şey var. Bu aparılmış, son 20 ildə aparılmış araşdırmaya görə yaxınını itirmiş insanlarda depressiya sonradan düçar olma və yaxud depressiyanın yaranması azdır. Nəinki emosional qopuluq yaşayan insanlar. Yəni, o insan həyatdadır, amma o insanla əlaqəm yoxdur. Həmin insanlarda daha çox depressiya müşahidə olunur, nəinki yaxın itirmiş insanlarda. Çünki bu nəticəyə gəlib, ümumi olaraq bir nəticə var ki, əgər bir insan yaxınını itiribsə, nəhayət sonda o insanın dünyada olmamasından barışa bilirsə, amma bu ayrılıb boşanan insanlar və yaxud da ki, sevgili olub ayrılan insanlar, o insan həyatdadır deyə, hələ də düşünərək ki, o insan həyatda var, mən də həyatda varam, bu bağlı onun da onda yaranan irrasional düşüncələr fonda, düşüncə xətaları verir. Onun fonda depressiya yarana bilir. İndi mən bu dediyim kognitiv davranış terapiyası məktəbinin aspektindən çıxış elədim ki, bu sırf kognitiv davranış terapiyası aspektində yəni bu araşdırma aparılıbdır ki, sırf yaxınını itirmiş insanlarda və eləcə də ki, ayrılıq yaşayan insanlarda daha çox hansını da görsənir və bunun CBT ilə terapiyası ki, daha çox ayrılıq yaşayan insanlarda depressiya müşahidə olunur, nəinki yaxınını itirmiş insanlarda. Və siz haqlısınız, yəni o insanlarda depressiya ola bilir, yarana bilir və ehtimal da daha böyükdür. Sonrakı sindrom ki, bəzən bunu görürsünüz, depressiya ilə qarışdırmaq çox ehtimal böyük olur. Yəni, orada da niyə görə bunu? Əslində, yenə deyirəm, bu tamaşaçılardan daha çox mütəxəssislər üçün maraqlı olan bir məqamdır ki, çünki hər iki halda yəni, aparılacaq müalicənin, yanaşmanın tərzi fərqli olacaq. Ona görə bu vəziyyəti fərqləndirmək lazımdır. Çox ciddi fərqləndirmək lazımdır və bəzən orada hətta mən sizə deyim ki, psixologiyanın inkişaf eləmiş, yəni psixoloji yanaşma inkişaf eləmiş qərb ölkələrində, yəni götürüm klassik depressiya ilə işləyən standart mütəxəssislərlə travma yaşamış, yəni ki, yaxınını itirmiş və yaxud da ayrılıq, nəsə də, yəni, əslində psixoloji travma deyəndə, yəni hər şeyi biz travma adlandırırıq. Burada
bunu deyim, yenə deyirəm, bəlkə də bu tamaşaçılardan öcə mütəxəssislərə lazım olan bir kriteriyadır ki, mütləq ya insanın özü və yaxud da həddindən artıq onun üçün emosional əhəmiyyətli yaxın bir insanın ya ölümü, ya da ölüm qorxusu, yəni bu qədər ciddi bir məsələ olmalıdır ki, o travmadan sonraki sindrom dediyimiz. Yəni, Afrikada nə yazıq ki, nə qədər biz istəsək də, amma Somalidəki acına ölən insanlar posttravmatik sindrom demək deyil, biz ona kök sötürə bilərik, pis ola bilərik, amma o vəziyyətə gətirib çıxarmayacaq. Yenirəm, bunlar daha çox mütəxəssislər üçün əhəmiyyətlidir ki, çünki travmadan sonraki, yəni posttravmatik deyirik də, o problemlə, depressiyanın yanaşma tərzi öz-özlüyündə biraz fərqlilik tələb edir. Ona görə də biz tamaşaçılara həmişə dönə-dönə deyirik ki, bir çox zahiri əlamətlər var ki, bir-birinə oxşuyur, bir-birinə bənziyir, bir-birini aldadır insanları. Xüsusilə klinik pasientlərdə. Bəli, ona görə də xüsusi ixtisaslaşmış mütəxəssislər, həkim psixoterapevt, həkim psixiatr və ilkin, yəni bu xəbəri bilə bilər, klinik psixoloqlar. Ki, o da sonra yenə də testlərin psixoterapevt və psixiatra mütləq yönləndirməlidir. Bu çox özəl. İndi isə insan gəlir ki, aptekdə satıcı dedi, təzə dərman çıxıb, yaman yaxşıdır və yaxud da rəfiqəm işdə ona kömək elədi, mən də içirəm, mənə kömək eləsin. Belə yanaşma qətiyyəmiz, bunlar çox ciddi faciələrə gətirir. Ümumiyyətlə, dərmanların istifadəsində əsas göstəricilər nələrdir? Bizim tamaşaçılarımız öncə bunu bilməlidirlər. Öncəliklə, antidepresantların tərkibi hormonlardır. Doğrudurmu? Və burada ola bilər ki, hormonlar dəyişdikcə mənfiyə də təsir göstərə bilər, müsbət də təsir göstərə bilər. Siz ilk öncə, məsələn, siz həkim psixoterapevt olduğunuz üçün dərmanlar da yazırsınız. Məsələn, dərmanları yazdığınız zaman xüsusilə nələrə diqqət edirsiniz? Ola bilər bəzi nüanslar var, diqqət elədiyiniz, verdiyiniz suallar var, allergiya ola bilər və yaxud da təsirləri ola bilər, çəkisi ola bilər. Yəni, xüsusilə nələrə diqqət edib bu dərman tövsiyələrini edirsiniz? Adəti üzrə nevrotik və depressiya pozuntusu olan insanlar, əgər söhbət təbii ki, ağır endogen depressiyadan getmir ki, hansı ki, stasionar müalicə salmalıdır. O insanlar həyatında konfort axtaran insanlardır. Və onlara biz qeyri-düzgün antidepressant seçəndə, onların həyatında bir problem həll olunsa da, ikinci və bəzən birincidən daha ciddi problem yarana bilər. Onun həyatında başqa bir diskomfort yarana bilər. Məsələn, bayaqlarım, Şahin bəy vurğuladınız, insanın depressiya zamanı insanın o fizioloji həyat göstəriciləri ki, var, o qidalanma, yuxu, cinsi fəaliyyət və bir sıra bu şeylər aiddir. Məsələn, bəzən görürsünüz ki, antidepressantlar çox ciddi təsir göstərir bu fona belə. Siz insana sanki yardım göstərirsiniz, hansısa bir, hətta bəzən depressiv, bəzən görürsünüz ki, depressiya tutması deyil, başqa nevrotik pozuntularda da çox yazırlar antidepressantları. Ona dərman müalicəsində hansı yaş dönəmindən etibarən məsləhət görürsünüz? Xüsusilə, yəni bunu burdan səsləndirək, insanlar bilsinlər. Çünki bildiyimiz kimi uşaq depressiyaları da var, böyük depressiyaları da var. Biz uşaq depressiyasını böyük depressiyasına qata bilmərik. Düzdürmü? Və xüsusilə dərmanı hansı yaş dönəmindən sonra məsləhət görürsünüz? Baxın, çox vacib bir məsələ var. Əgər antidepressantlar və ümumiyyətlə də psixotrop dərmanlar böyük insanlarda cürəbəcürə fəsadlar verirsə, sadaladığımız kimi bir daha deyə bilərəm ki, asıllıq narkomaniyaya qədər onun qədər ağır asıllıq verə bilən asıllıqlar yarada bilərlərsə, insanı hətta suiqəstə sövq eləyə bilərlərsə, maddələr mübadiləsini tamamilə pozub insanı çox bir dəhşətli duruma sala bilərlərsə, digər orqanların xəstəliklərini yarada bilərlərsə, ümumi, yəni yenə deyirəm də insanın həyatında böyük bir faciə yarada bilərlərsə, uşaqlarda bu şeylər daha da təhlükəlidir. Niyə görə? Çünki uşağın beynində axı inkişaf etapı gedir. Hələ onun yəni, beynində müəyyən bir proseslər gedir ki, yazılmış hər hansı bir psixotrop dərman onun beyninin normal fizioloji inkişafını saxlaya bilər. Orada böyük bir fəsad yarada bilər. Və bəzən niyə görə biz çox israr edirik valideynlərə ki, eybi yoxdur, qoyun biraz çətin olsun sizin üçün də, qoyun mütəxəssis üçün də çətin olsun, həftədə iki dəfə deyil, üç dəfə psixoloji konsultasiya keçin. Amma gəlin çalışaq dərmansız.
yardım görsədək ki, bu uşağın beyninin inkişafını biz saxlamayaq. Elmir müəllim, onu da qeyd edelim ki, bugün bizim məsələn ən sevdiyim, ən sevindiyim hissə nədir? Valideynlərin bir çoxu artıq öz dilləri ilə deyir ki, mən dərman istəmirəm. Bəli. Mənim uşağıma normal yollarla. Təbii ki, bunun da bir yeri var. Bəli. Bəzən olur ki, dərmansız müalicə etmək olmur. Bəzən də olur ki, dərmanla doğru müalicə etmək olur, amma period biraz daha uzanır. Amma bu daha sağlam bir period olur. Doğru, və bir doğru. Də qadınlarda mən nəyə istəyərdim diqqət etsinlər, xüsusilə ailəli qadınlar. Ola bilir ki, bir müddət psixotrop dərmanlar istifadə edirlər və bu psixotrop dərmanın istifadəsi bitəndən sonra ən azı bir il bu qadınlara ana olmaq olmaz. Doğru-doğru. Ən azından bu dərmanın tərkibi bədəndən təmizlənməlidir ki, sağlam bir övlad dünyaya gətirsin. Məsələn, biz uşaqları qəbul etdiyimiz zaman analardan topladığımız anamnez nə olur? Hamiləlik öncəsində istifadə etdiyiniz dərman olubmu? Olubsa bunlar hansı tərkibli dərmanlar olub və yaxud da hamiləlik ərəfəsində? Çünki inkişaf geriliyi olan uşaqlarda bizim diqqət etdiyimiz xüsusilə məsələ budur. Belə bir şey var, mən psixoloq olaraq mənim dərman yazmaq iqtidarım yoxdur. Amma mən mütləq yanıma gələn bir şəxs, mən klinik psixoloq olaraq testdən keçirdirəm. Əgər mən, məsələn, deyək ki, hər hansı bir ölçü şkalasından, onda bizim bugünkü mövzumuz depressiya ilə əlaqədar olaraq, depressiya müşahidə edirəmsə, mənim diaqnoz qoymaq iqtidarım yoxdur. Mən onu yönləndirirəm psixiatra ki, diaqnozunu qoysun. Əgər dərman lazımdırsa, mən hətta orada, məsələn, ölçü şkalasında mən onu yüngül, orta, ağır deyim, bölə bilirəm. Yəni, əlamətlərə görə, toplanan bala görə bölə bilirəm. Artıq bu psixiatrın işini asanlaşdırır ki, o hazır testdən gəlir, dərəcəsini də bilir, o özü yenidən konsultasiya keçirdir. Bəyax siz sual verdiniz, məsələn, yarımçı qaldı. Psixiatr özü belə testsiz belə, o dediyim kriteriyalara görə əgər diaqnostika aparırsa, belə bir şey var ki, məsələn, qaydada həmin anda görülmə sıxlığı şiddəti nə qədərdir? Həmin anda görülmə şiddəti nə qədərdir? O şiddətə görə müəyyənləşdirir. Bir də belə bir şey demək istəyirəm. Bütün antidepressantlar pisdir deyə bir şey də yoxdur. Çünki mən istəmirəm ki, belə yanlış maarifləndirmək keçsin. Çünki elə bir şeylər var ki, orada... Xeyr, Şahin bəy, axı biz qeyd elədik ki, bəzi məqamlarda var mütləq şəkildə lazımdır, bəzi məqamlarda var ki, dərmansız da müalicə edə bilərik. Hə, dərmansız baxın belədir. Çünki insanlar bəzən gəlirlər və məcburi şəkildə deyirlər, xeyr, mən xüsusilə dərman istəyirəm. Əgər amma baxırıq ki, biz dərmansız da müalicə edirik. Əgər bax, həmin insanın artıq düzdür, bax, Elmir müəllim və yaxdan deyir ki, biz tamaşaçılar başa düşünə deyir. Amma elə bir məqamlar var ki, artıq onu demək məcburiyyətindəyəm, çünki bunu izah etmək olmur. Əgər doğrudan neurotransmitterlarda orada bir problem yaranıbsa, artıq orada dərman müalicəsi şərtdir. Demək, bu orta ağır dərəcəli depressiya göstəricisidir ki, serotonində və yaxud da dopamində və yaxud da digər başqa hormonlarda problem yaranıbdır ki, bu dərman həmin antidepressant deyək, həmin onun deyək ki, bu düzəltsin həmin ki, orada neurotransmitterdə olan pozuntunu və ondan sonra psixoterapiya edə bilək biz. Bəli. Və yaxud da yüngül dərəcəlidirsə, onda biz artıq psixiatra göndərmək ki, hə, dərman lazım deyildi oradan da. Biz psixoterapiya ilə bunu aradan qaldıra bilərik. Bir də ki, bütün dünyada ümumiyyətlə bu dərmanın, bir də psixoterapiyanın həmişə böyük bir fərqi var. Bunun üzərində də ən çox aparılan araşdırma məktəb olaraq koqnitiv davranış terapiyasıdır ki, bunu həmişə fərqləndiriblər. Ən çox bilinən dərman da ki, Prozacdır, antidepressant olaraq Floxetin tərkibində. Bunu araşdırıblar və hər birində də, məsələn, deyək ki, bir qruplara ayrılıbdır. 81% tutaq ki, deyirəm ki, Prozac tərkibli dərman antidepressant qəbul edən şəxslərdə 3 aydan sonra yaxşılaşma görünürsə, ona yaxın bir faizdə də yenə də terapiya qəbul edənlər də olubdur. Və terapiya və dərman qəbul edənlərdə isə 90-ın üzərində yaxşılaşma müşahidə olunur. Yəni, ikisi birlikdə daha güclüdür, nəinki ayrı-ayrıqdır. Bir şeyi dəqiq bilməlidirlər ki, nevrozlarda dərman heç vaxtı nevrozu müalicə eləyə bilməz. Dərmanı nevrozlarda bəzi özəl hallarda sadəcə köməkçi vasitə olaraq istifadə eləyə bilərik sadəcə. Amma bir çox hallarda isə ümumiyyətlə dərmansız keçilmə məsləhətdir.
istənilən nevroz növündə. Amma depressiyalarda isə dərman yazılmalıdırsa da, bəli, amma yenə də psixoterapiyasız dərmandan biz tam effekti ala bilməyəcəyik, çünki böyük əksəriyyət ilə orada mütləq şəkildə psixoloji faktor var. Yenə də psixoterapiya və psixoloji konsultasiya çox vacib. Aydındır. Hər birinizə təşəkkür edirəm. Dəyərli vaxtınızdan ayırdınız, gəldiniz və mən inanıram ki, bizim tamaşaçılarımız yetərincə informasiya əldə etdilər bu verilişimizdən. Düzdür, tamamilə fikirlərimizi çatdıra bilmədik və təbii ki, biz bu mövzuya yenidən qayıdacağıq. Təşəkkür edirəm dəyərli izləyicilərimiz. Sağ olun, salamat qalın, növbəti görüşlərə dək.